Hoş gördük mənim əzizlərim. Bugün sizlərə mən Ulu Borçalımızın Marnur rayonunun Qızıl Haclı elinin hörmətli şairi, şair Mahir Səli yaradıcılığından gözəl bir şeir paylaşıram mənim əzizlərim. Şair yazır ki, ey məni dünyaya gətirən ana, sən məni tək qoyub hara gedirsən? Könlümün, gözümün nurlu çırası, sən məni tək qoyub hara gedirsən? Gecələr yatmayıb oyaq olmusan, beşiğimin başında layla çalmısan, ömrümə, günümə mayak olmusan, sən məni tək qoyub hara gedirsən? Canında yaşadım, can verdin mənə, qanından ayırıb qan verdin mənə, həyatı anladım, qan dedin mənə, sən məni tək qoyub hara gedirsən? Böyüdüm, üzünə heç ağ olmadım, dərd verib qəlbinə dağ olmadım, biz nələr eylədik, heç sağalmadın, sən məni tək qoyub hara gedirsən? Uğursuz taliyə can verən anam, heç rəvadırmı mən alışam, yanam, gözümlə qor eşəm hər səhər axşam, sən məni tək qoyub hara gedirsən? Sən məni tək qoyub hara gedirsən? Dünyasını dəyişən analara Allah rəhmət eləsin, məkanları cənnət, ruhları şad olsun. Qalan analara da can sağlığı arzulayıram. Sağ olun dostlar.